İmam Səccad əleyhissalam da uşağı xəstə olur, qızdırmalı olur, çox pis halda olur, namaz qılır. Deyir, yazır ki, səcdədə o qədər ağlayıb dua eləyirdi ki, səcdə yeri gözünün yaşı ilə islanmışdı. Gəlirlər, xəbər getirirlər ki, uşaq qalmadı, tələf oldu. Bir elə qalxdı oradan, elə şükür elədi ki, sanki elə bil ki, əslində şəfa istəyirdi ya. Sanki hələ bunu istəyirdi, o zurna, o formada qalxdı. Allaha təvəkkül budur. Mən bu şeyi istəyirəm, mən bu şeyi eləyirəm, amma bilirəm ki, sən daha yaxşısını bilirsən. Mənim istədiyim budur. Mən bilməzəm mənə gərəyin, sən həkimisən. Sən hikmət sahibisən. Mən səbəbi də görürəm. Amma mən bilirəm ki, səbəb də əslində sənin yanındadır. O səbəbə nəticə vermək. Məsəl üçün, bıçaq kəsir də, bıçaq çəkirsən, bu səbəbdir, nəticəsi kəsməkdir. Bəzən Allah neynir? Bu səbəbə nəticə vermir. Bayaq müsəbbibül əsbab məsələsi. Səbəbləri yaradan odur, səbəbə nəticə verən odur, səbəbin özü ondan gəlir. O söz var, deyir Allah səbəb salsın. Hər bir iş ondandır.